Dəyərli izləyicilər, salam aleyküm hər kəsə. Yenə gözəl 3 otaqlı bir mənzildən sizin qarşınızdayam. Bugün ekskluziv bir mənzilə sizi tanış edəcəm. Bazar qiymətindən çox aşağı təklif olunan 100 kvadrat ümumi sahəsi olan qanuni 3 otaq bir mənzil sizə təqdim edəcəm. Mənzilimiz Yeni Yasamalda, çox gözəl bir ərazidə, Əsəd Əhmədov küçəsində, Albalı Uşaq Bağçasının düz yanında yerləşir. Qanuni 3 otaqdır. Gözəl bir binada yerləşir liftlər, 2 dənə gözəl sürətli liftlər var. 13 mərtəbəli, üzr istəyirəm, 14 mərtəbəli binanın 12-ci mərtəbəsindədir. Qanuni 3 otaqdır. Evdə də demək olar ki, bir çox yəni əşyalar qoyulur. Yəni məsələn, konserdir, çox adam götürüb qalır, kombisi var onsuz, mətbəx mebeldir və s. Nə özəl əşyalardır, mebellərini və s. götürəcəklər. Evə bir dənə stol, divan və s. elektronikanın bəzilərini alıb yaşayacaqsınız. Çox gözəl bir mənzildir. Zal hissəsindən başladım. Zalı bir dənə də qısa olaraq göstərim sizə. Günəş birbaşa mənzilimizin içərisinə düşür, gördüyünüz kimi. Tavanların hündürlüyü tamamilə yüksəkdir. Zalın təqdim eləyirəm. Döşəməsi gördüyünüz kimi ağ gözəllikdə laminatdır, daş kimidir, parket kimidir. Qanun 3 otaq 100 kvadrat metr, 14 mərtəbəli binanın 12-ci mərtəbəsində də kutsası da əldədir. Alqı-satqı tam hazırdır. Keçə mənzilimizin giriş hissəsini sizə təqdim edeyim. Bura mənzilimizin giriş hissəsidir. Burada bir dənə divan içində pirqoşu mebel yığılıb. Zalı bir dənə buradan da çəkirəm. Keçən mənzilimizin sağız yerində göstərim. Mənzilə daxil oldu, sağ hissədə mənzilimizin sağız yerində yerləşir. Tam aydın şəkildə çəkirəm ki, görə bilərsiniz. Bura mənzilimizin sağız yerində. Qeyd edeyim ki, bu hissədə də sağız yerində olur. Sadəcə sonra divan hissəsində. Yəni, istəyən bura əslində bir dənə qəşək pirqoji mebeldə yığıla bilər. Keçən mənzilimizin mətbəxini də sizə təqdim edeyim. Bura mənzilimizin mətbəxidir. Çox gözəl mənzildir, həqiqətən. Binası da super bir binadır. Yəni, çox səliqəli, liftlər, çox təmiz. Buradan eyvana da çıxışı var. Kombi sistemidir və s. oradadır. Qanuni 3 otaq 100 kvadrat metr, 14 mərtəbəli binanın 12-ci mərtəbəsində, sənədləri qaydasında. Qeyd edim ki, bazarda, yəni mən öz ofisimizin, öz şirkətimizin adından danışım. Hal-hazırda bu qiymətdə əlimizdə 3 otaq qanuni yoxdur. Hal-hazırda bazarda 2-dən 3-ə düzəlmələr bu qiymətə verilir. Kim alacaqsa qiymət baxımından çox udacaq. Dünən sırağa günə, o sırağa günə, ya bundan əvvəlki mənzillərimiz hamısı satılıb, yığırsınız ki, nə tez satıldı və s. Ona görə kim mənzilə baxırsa, tez əlaqə saxlasın, gəlsin, real baxsın, ev sahibinə razılaşsın. Çünki biz real qiymət, yəni real qiymətə malik olan mənzilləri satışa çıxardırıq. Baxı olan mənzillər demək olar çəkmirik, həm müştərilərimizi, həm də alıcılarımızı yəni, düşünürük. Bura mənzilimizin giriş hissəsidir, holudur. Geniş bir dənə holu var. Keçirəm mənzilimizin isə böyük yataq otağını, valideyn yataq otağını göstərirəm. Bura mənzilimizin valideyn yataq otağıdır. Gördüyünüz kimi çox gözəldir. Qanuni 3 otaqdır. Hər bir otağının pəncərəsi var. Sənəddə də qanuni 3 otaq qeyd olunub. Niyə bunu belə deyirəm? Çünki bu qiymət 3 otaq yoxdur bazarda. Elə bilərsiniz, 2-dən çıxa düzəlmə pervisivetdir. Yəni, bütün otaqlara pəncərə düşüb yox. Elə sənəddə də qanuni 3 otaqdır. Keçən mənzilimizin uşaq yataq otağını göstərim sizə. O da elə bir böyük otaqdır ki, uşaq yataq otağı demək istəmir adam. Keçən mənzilimizin uşaq yataq otağına. Daxil olaq mənzilimizin uşaq yataq otağına. Çox səliqəli, geniş otaqları var həqiqətən. Rənglər də bir-biri ilə uyur. Bura uşaq yataq otağıdır. Deməli, uşaqlar üçün çarpaylar burada qoyulub. Bu hissədə belə bir giriş-çıxış hissəsi də var. Divan və s. Otaq çox böyükdür. Gördüyünüz kimi hər şey yerləşdirilib. Dərs masası, televizor, şkaf və s. hər şey. Tavan hündürlüyü həqiqətən çox gözəl. Hündürdür, yəni bir çox binalarda 2.90 və s. olur. Səhvlənməsə bu 3 metrdən çoxdur. 3.10 olar. 3.10, 3.20 mənzilimizin tavan hündürlüyü olar. Çox gözəl bir binadır. Yeri də qəşədir. Albalı Uşaq Bağçasının yanında Əsəd Əhmədov küçəsində. Qanuni 3 otaq, 100 kvadrat metr. Mənzilimizə ev sahibi son qiymət deyə qeyd eləməyimizi dedi. Dedi son qiymət 135 min manatdır. 135 min manat əla bir qiymətdir. 135 min manat verərək bu mənzilə sahib ola bilərsiniz. Əziz müştərilərimiz, bir daha qeyd edirəm, Yeni Yasamalda, Albalı Uşaq Bağçasının tam yanında Əsəd Əhmədov küçəsində yerləşir mənzilimiz. Mənzil haqqında ciddi fikir olan şəxslər qeyd etdiyim nömrəni əlaqə saxlasına bizi izlədiyiniz üçün təşəkkür edirəm.